Telefon hattında kızınız Nuray Hanım'dı. Nuray, selamlıyorum sizi. Alo, selam. Her vaxtımız xeyir olsun. Hal-hazırda. Nuray, əzizim, milyonlarla tamaşaçılar bizi izləyirlər və körpə səsi ilə Azərbaycan xalqının ürəyini fəth edən bir sənətkarın qızısan. Əminəm ki, həyatın bu qədər böyük çətinliklərindən keçən və görürəm ki, gözəl dostluğunuz var, gözəl həm də ata, dostdur. Bir Nurayın arzularını, atasının arzularını eşitmək istərdik. Öncəliklə, hər kəsi salamlayıram, efiri izləyən hər kəsi. Həyatın bütün çətinliklərindən keçən zaman, öz xoşbəxtliyindən öncə, uşaqlarının ailəmizi xoşbəxtliyini öndə tutan və bizim üçün yaşayan atama bu həyatda ən vacib olan şey can sağlığı arz edirəm. Məncə, bu həyatda can sağlığından daha vacib heç bir şey yoxdur. Atamın canı sağ olandan sonra geriyə qalan bütün arzuları birlikdə həyata keçirərik inşallah. Atacan, yaxşı ki varsan, yaxşı ki mənim atamsan. Səni çox sevirəm. Ay, Allah qorusun. Nuray, ümumiyyətlə, atanızla mən görürəm ki, çox yaxşıdır da. O, Tacir müəllimin o da gözəl xasiyyəti var ki, xarakteri çox, yəni, sir paylaşırsan atayla, yoxsa anayla daha yaxınsız? Atamı çox istəyirəm, amma ən çox sirlərimi anamla paylaşıram. Nə yalan deyim. Aydındır. Öpürəm sənə, əzizim. Çox sağ ol, var olasan. Mən də sizə öpürəm, təşəkkürlər. Çox sağ ol, mən də sizi, sizin ailənizi. Ömür də burada yatıb. Ömür başdan çöpürəm, şey qızım. Dinə, Ömür başdan. Ömür utanacaqdır ki, görməmişəm vaxtdan sonra. Yox, inşallah gələn dəfə. Bugün nasaz idi Nuray xanım biraz, ona görə efirə gələ bilmədi. Növbəti verişi səni mütləq gözləyirəm, Nuray. İnşallah. İnşallah, inşallah gələrəm. Çox gözəl, çox maşallah, tərbiyəli, gözəl evladınız var. Öpürük səni.